Salam, bütün günü televiziyalardakı çalçağıra başı qatışan, buna görə də öz müqəddəratı başqasının ümidinə qalan saygıdəyər xalqım. Bugünkü mövzumuz Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovdur. Azərbaycan mediasında və sosial şəbəkələrdə ən çox tənqid olunan məmurlardan biri. Kimisi onu Azərbaycan mətbuatının cəlladı adlandırır, kimisi mətbuatın inkişafının qarşısını alan oliqarx məmur. Haqqında son günlər çoxsaylı ifşa edici materiallar yayılan Əli Həsənov bütün belə materiallar yazanlara qarşı sözün əsl mənasında səlib yürüşünə başlayıb. Özünü toxunulmaz, əvəz edilməz məmur kimi qəbul edən şöbə rəisi mediada haqqında yazılanları həzm edə bilmir və bunun ağır nəticəsi olaraq ən azı bu yazı ya saytdan silinir, ya həmin media qurumu bağlanır və ya media qurumunun rəhbəri həbs edilir. Məsələn, vergi ittihamı ilə. Maraqlısı odur ki, zaman-zaman kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun maliyyə ayırdığı saytlar və qəzetlər ölkədə bütün məmurları, hətta ölkə başçısını belə tənqid etdiyi halda Əli Həsənov haqqında heç nə yazmırlar və ya buna cürət etmirlər, çünki bunun acı nəticəsini bilirlər. Artıq neçə müddətdir ki, Əli Həsənovun xanımı Sona Vəliyevanın sahibi olduğu Kaspilitsiyə MMC-nin məhkəmə prosesi davam edir. Gündəmdən gizlədilən, hər yolla ört-bastır edilən bu məhkəmə prosesində çox böyük faktlar və gizlinlər aşkar edilib. Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovun həyat yoldaşı Sona Vəliyevanın təhsilçisi olduğu Kaspilitsiyə Ümumi Təhsil Məktəbi MMC-nin mühasiblərinin işi üzrə prosesdə müttəhəmlər kürsüsünə litseyin baş mühasibi Tural Məmmədov və mühasib Fərahim Möhbalıyev çıxarılıblar. Onlar 2018-ci ilin oktyabrında Kaspinin Bakıxanov qəsəbəsində yerləşən filialından təhsil haqqı kimi ödənilən məbləğdən 565 min manatı mənimsəməkdə ittiham olunurlar. Tural Məmmədov özünü qismən təqsirli bilib, Fərahim Möhbalıyev isə ümumiyyətlə təqsirli olmadığını deyir. Tural Məmmədov və Fərahim Möhbalıyevin təqsirləndirildiyi Cinayət Məcəlləsinin 179.4-cü maddəsində 10 ildən 14 ilə dək həbs cəzası nəzərdə tutulub. Tural Məmmədov məhkəməyə Sona Vəliyevaya verdiyi külli miqdarda pulların verildiyini təsdiq edən və Sona Vəliyevanın pulları alarkən imza atdığı qara dəftərin məhkəməyə gətirilməsini tələb edib. Amma bu faktın üzərindən sükutla keçirib. Burada Əli Həsənovun təsirinin olduğunu bəyan edən Tural Məmmədov və Fərahim Möhbalıyev bir müddət öncə ölüm aclığına da başlamışdılar. Prosesdə ən diqqət çəkən məqam isə Tural Məmmədovun maaşların ödənilməsində nağd ödənişdən nağdsız ödənişə keçmək haqqında Prezidentin məlum fərmanından sonra maaşların ödənilməsi üçün uyğun bankların tapılması haqqında dedikləri oldu. O bildirib ki, Sona Vəliyevanın tapşırılığı ilə uyğun banklar seçilib və 5 bank təklif olunub. Bu bankların arasında Paşa Bank da olub və Sona Vəliyeva deyib ki, Paşa Bankda pulumuz olsa deyəcəklər Heydər Əliyev fonduna pul keçirin. Onu da qeyd edək ki, Kaspi adı altında məktəblər, liseylər, hazırlıq kursları, qəzet və bağçalar fəaliyyət göstərir ki, bunların da hamısı Əli Həsənovun ailə biznesi şəbəkəsinə daxildir. Ümumilikdə ailənin idarə etdiyi şirkətlərdən bəzilərini diqqətinizə çatdırıram. Aras Teleradio MMC, Golden Prince MMC, Kaspi Global MMC, Kaspi Tibb Mərkəzi, Mətbuat Evi MMC, Kaspi Kod Tikinti Kooperativi, Kaspi Az MMC, Kaspi Mətbuat Yayma MMC, Kaspi Qəzeti, Kaspi Education MMC, Beynəlxalq Mətbuat Mərkəzi, Xətai Estetik Klinikası, Xəzər Media Mərkəzi və s. və ilaxır. Bütün bunların hamısı isə Fikrət Əmirov bir ünvanda qeydiyyata alınıb. Əli Həsənov ailə şirkətləri haqqda yazılanlara belə cavab verib. Mediada yazılanlar doğrudur. Mən ailəmin malik olduğu adı çəkilən şirkətlərlə fəxr edirəm. Əli Həsənovun keçmiş esseri Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi Vəzirova göndərdiyi teleqramın mətni mediada və sosial şəbəkələrdə yayılmışdı. Həmin teleqramın mətnində deyilir. Azərbaycan Kompartiyasının Mərkəzi Komitəsinin birinci katibi Yoldaş Vəzirova. Biz Kirov adına Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsinin dekanı ilə görüş iştirakçıları yenidən qurma prosesində bizim Respublikada Azərbaycan Kompartiyasının məqsəd yönlü fəaliyyəti sayəsində baş verən pozitiv və real dəyişikliklərlə tanış olduq. Biz partiyanın qarşısında, bütün Sovet xalqının qarşısında duran böyük vəzifələri bütün məsuliyyətimizlə dərk edirik və sizə əmin etmək istəyirik ki, biz Respublikaya yüksək ixtisaslı elmi kadrlar kimi dönəcəyik və özümüzü yenidən qurma işinə həsr edəcəyik. Bu məqsədə çatmaq üçün biz bütün öz gücümüzü, enerjimizi və biliklərimizi yönəldəcəyik. Biz Azərbaycan Komünist Partiyasının yeni rəhbərliyinin məqsəd yönlü işini alqışlayırıq və dərindən dəstəkləyirik.
Əli Həsənovun əməlləri onun əleyhinə fikir söyləyənlərin sayını günü-gündən artırır. Bu, hətta hakimiyyət dəhlizlərində də səslənir. Amma Əli Həsənov haqqında ən sərt fikirlərdən birini Yeni Azərbaycan Partiyasının qurucularından olan sabiq nazir Əli Nağıyev səsləndirdi. O, açıq şəkildə bildirdi ki, vaxtıkən onun əli ilə vəzifəyə gətirilən Əli Həsənov sonradan ona dönük çıxıb və hətta onun haqqında mərhum prezident Heydər Əliyevə yanlış məlumatlar verib. Stat. Mən hər zaman Əli Həsənova dəstək verirdim, amma sonradan Əli Həsənov elədiyim bütün yaxşılıqları unudaraq ayağımın altını qazmağa başladı. Mən hələ nazir idim. Heydər Əliyev məni çağırıb Əli Həsənovun arxamca danışdığını söylədi. Heydər Əliyev mənə bildirdi ki, Əli Həsənov Əli Nağıyevin Yapı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə çevirdiyini deyir. Mən də Heydər Əliyevə bildirdim ki, Əli Nağıyev partiyanı deyil, nazirliyi yap edir. Əsaslandırdım ki, məndən əvvəl Rafail Allahverdiyevi və Əli Həsənovu daha böyük qurumlara vəzifəyə qoymuşsunuz. Ancaq onlar partiyadan demək olar ki, heç kimi irəli çəkməyiblər. Axı, məni bu nazirliyə partiyadakı fəaliyyətimə görə nazir təyin etmişsiniz. Və sonda mən lazım olan kadrları hardan seçməliyəm? Sözsüz ki, partiyadan. Bu cavabından sonra Heydər Əliyev mənə bir kəlmə də artıq söz demədi. Növbəti dəfə Heydər Əliyevin yanında keçirilən böyük müşavirədə o Əli Həsənovun yalanını televiziyada canlı yayım zamanı üzünə söylədi. Heydər Əliyev Əli Həsənova üzünü tutaraq dedi ki, deyirlər ki, Əli Nağıyev partiyanı nazirliyə çevirir. Mən də Əli Nağıyevi çağırıb soruşuram, o da deyir ki, mən partiyanı nazirliyə yox, nazirliyi partiyaya çevirirəm. Bəli, Əli Nağıyev düz deyir. Heydər Əliyevin bu sözlərindən sonra Əli Həsənov yerindən səsini çıxarıb dedi ki, yox, mən elə deməmişəm və s. Bu səhnəni bütün Azərbaycan canlı yayım zamanı görmüşdü. Bilirsiniz, xəyanətkarı Allah heç zaman bağışlamaz. Əsil kişi yediyi qaba tüpürməz. O vaxtı Əli Həsənovu bağıma aparmışdım. Evimdə çörək yemişdi. Amma sonra gedib Heydər Əliyevin yanında deyib ki, Əli Nağıyevin evində bir lüstrası var ki, düşsə prezident aparatı uçar. İndi gedin Əli Həsənovun da bağına baxın, mənim də. Görün, hansı dəbdəbəlidir. Mən bu söhbətləri ona görə edirəm ki, prezident İlham Əliyev bu cür üfunətçi adamların ətrafında olmasının onun adına necə xələl gətirməsini bilsin. Əli Nağıyevin bu müsahibəsinin ardınca mediada Əli Həsənov haqda sərt fikirlər ifadə edən yazılar getdi. Hətta dolayı yolla onun haqqında dəftər daşıyan və ayaqqabı cütləyən kimi ifadələr səsləndirildi. Sosial şəbəkələrdə belə bir fikirlər var ki, ölkə başçısı artıq öz köməkçisinə inanmır və prezidentin məmurlar üzərində ictimai nəzarətin vacibliyi haqqında çıxışı çoxlarının kürkünə bitbirə salıb. Prezident bu çıxışında vətəndaşlardan əyri yolda gedən məmurlar haqda məlumat vermək istəyib. İndi isə keçək bugünkü bumerangın əsas hissəsinə. 15 noyabr 2019-cu il tarixində suveren.az saytında Əli Həsənov Xəzər TV-yə necə sahib oldu və yaxud hər ay prezidentin köməkçisinə 300-350 min manat ödəyən Hüseyn Dinləmə sonradan Azərbaycandan nə üçün didərgin salındı adlı sensasiyon faktlar olan məqalə dərc olundu. Məqalədə bildirilir ki, prezidentin məhz bu çağırışına cavab olaraq Türkiyədən sensasiyon faktlarla dolu bir məlumat əldə edilib. Məlumatı yayan şəxs əvvəl bunu yaymağın onun üçün təhlükəli olduğunu bildirərək, məlumatın yayılmasının məhz indi zamanın gəldiyini bildirib. Məlumat Türkiyənin Samanyolu televiziyasının Azərbaycan bürosunun əmlakının Əli Həsənov tərəfindən ələ keçirilməsindən və onun bazasında Əli Həsənovun oğlu Şamxalın rəhbəri olduğu Xəzər TV-nin yaradılmasında baş verən qanunsuzluqlar haqqındadır. Məlumatda deyilir ki, STV-nin Azərbaycan bürosunun rəhbəri Türkiyə vətəndaşı Hüseyn Dinləməz olub. O, bu televiziyanın inkişafı üçün Türkiyənin Asiya Bankından 2 milyon dolar kredit götürüb. 2007-ci ildə STV Azərbaycanda fəaliyyətə başlayandan az sonra Prezident Administrasiyasının İctimai-Siyasi Məsələlər Şöbəsinin müdürü Əli Həsənov ölkə rəhbərliyi adından Hüseyn Dinləməzlə görüş keçirib. Əli Həsənov Dinləməzdən televiziyanın fəaliyyətinin dərhal dayandırılmasını tələb edib və onun ölkəni dərhal tərk etməsi haqqında ölkə rəhbərliyinin göstərişi olduğunu bildirib. Əli Həsənovun bu sözlərindən sonra çarəsiz vəziyyətdə olan Dinləməz ondan çıxış yolu olub-olmadığını soruşur və Əli Həsənov ona öz şərtlərini diktə edir. O bildirir ki, gəlirləri yarıba-yarı bölsə, televiziya onun tərəfindən himayə olunar və bununla da problem öz həllini tapa bilər. Dinməz düşünür ki, bu təklifə yox desə, Asiya Bankından götürdüyü 2 milyon dollar vəsaiti ödəyə bilməyəcək və buna görə də əlacsız qalaraq Əli Həsənovla razılaşır.
Bundan sonra tərəflər arasında baş tutan razılaşmaya əsasən STV-nin maddi texniki bazasında Xəzər TV yaradılır ki, bu televiziyanın da təsisçisi Əli Həsənovun ən etibarlı adamlarından olan Bakı Dövlət Universitetinin elmi işçisi Asəf Adiloğlu Hacıyev olur. Bu arada bildirim ki, Asəf Hacıyev 15 yanvar 2019-cu il tarixində Milli Televiziya və Radio Şurasının aparat rəhbəri vəzifəsində çalışır. 1998-2007-ci illərdə Azad Inform İnformasiya Agentliyinin direktoru olan Asəf Hacıyev 2000-2007-ci illərdə İntellekt Araşdırmalar Mərkəzinin direktoru olub. 2007-ci ildə Xəzər TV-nin, 2008-ci ildə isə Xəzər Radiosunun təsisçisi və prezidenti olub. 2010-cu ildə Əli Həsənova sədaqətinin mükafatı olaraq Azərbaycan Milli Mətbuatının inkişafına xidmətlərinə görə tərəqqi medalı ilə və jurnalistlər üçün tikilən ilk binada evlər mükafatlandırılıb. Məlumatda deyilir ki, Asəf Hacıyev 22 oktyabr 2013-cü ildə öz şəriki Hüseyn Dinləməzə notarial qaydada Xəzər TV MMC adından bütün səlahiyyətləri həyata keçirməyə etibarnamə verib. Etibarnamə 5 il müddətinə verilib və 22 oktyabr 2018-ci ildə qüvvədən düşüb. Bəs necə olur ki, Xəzər TV MMC-nin 50% gəlirlərinə sahib olan Dinləməz sonradan rəhbərlikdən imtina edir? Bu suala cavab verməzdən öncə, bildirim ki, 2007-ci ildə əldə olunan razılaşmaya görə Hüseyn Dinləməzin hər ay Əli Həsənova 100 min manat nağd pul verdiyi məlumatda iddia olunur. O da bildirilir ki, üstəlik Əli Həsənovun sahib olduğu xəstəxana, təhsil müəssisələri və s. obyektlərin xərcləri də Xəzər TV-də əldə olunan gəlirlərin hesabına ödənilirdi. Bu minvalı Hüseyn Dinləməz Əli Həsənova hər ay nə az nə çox 300-350 min manat civarında pul ödəyirmiş. Pullar Əli Həsənovun xanımı Sona Vəliyevaya ya da oğlu Şamxala verilirmiş. Məlumata əsasən 2010-cu ildə tərəflər Xəzər TV-nin fəaliyyətinin genişləndirilməsi qərarına gəlirlər və televiziyanın yeni binasının tikilməsi məsələsi gündəmə gəlir. Yeni binanın tikilişi üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət olunur və Əli Həsənovun dəstəyi ilə Sokarın balansında olan 1 hektar torpaq sahəsi təmənnasız olaraq Xəzər TV-nin binasının tikintisi üçün ayrılır. Smeta dəyəri 25 milyon olan bu layihənin tikintisi 2015-ci ildə başa çatır. Bundan sonra Əli Həsənov televiziyanın tək sahibi olmaq eşqinə düşür və bu məqsədlə televiziyanın binasında toplantı keçirərək oğlu Şamxal Həsənini şirkətə vitse-prezident təyin edir. Bunun ardınca isə Hüseyn Dinləməz Xəzər TV-dən tamamilə uzaqlaşsın deyə televiziyanın fəaliyyəti dövründə külli miqdarda yeyintinin olduğunu əsas gətirərək audit yoxlaması keçirilir ki, bunun da nəticəsində 7 milyon manat vəsaitin mənimsənildiyi ortaya çıxır. Dinləməz bununla razılaşmayaraq özəl audit yoxlaması təşkil edir və yoxlamanın nəticəsində məlum olur ki, heç bir yeyintidən söhbət gedə bilməz. Əlbəttə ki, bundan qəzəblənən administrasiya rəsmisi vəzifə səlahiyyətlərinə sui-istifadə edərək şirkətin möhür və ştampını dinləməzdən alaraq onun səlahiyyətlərini minimuma endirir. 2016-cı ildə baş verən dövlət çevrilişinə cəhddən istifadə edən Əli Həsənov Hüseyn Dinləməzi Türkiyə dövlətinə nurçu kimi təqdim edərək Dinləməzin arzu olunmaz şəxs kimi Azərbaycandan çıxarılmasına nail olur. Missiyasını tamamlayan Əli Həsənov Xəzər TV-nin bütün əmlakını oğlu Şamxala məxsus olan Dərviş Pictures şirkətinin balansına keçirir. Mənbə iddia edir ki, Əli Həsənov Dinləməzlə görüşü zamanı Aynəs ATV və Lidiya televiziyalarında üzərində söz sahibi olacağını əks halda o kanalların fəaliyyətinə son qoyulacağını bildirib. Məqaliyə həm də mənbənin təqdim etdiyi Xəzər TV-nin 2008-2015-ci illərdə gəlirlər haqqında sənədləri də əlavə olunub. Həmin sənədlərdə ortada hansı məbləğdə astronomik pullardan söhbət getdiyi açıq şəkildə göstərilir. İndi qayıdaq həmin materialı dərc edən suveren.az saytına. Sonda bu məqalənin saytda dərc edilən linkini sizlərə təqdim edirik.